maksadı var dedi. Maksadımız sağlıklı var dedi. Şahit alanlarla, şahit patlarla, kırmızı adamlarla bağladı. Vakti sürmeden bir başa bu ön rağmı yapma amaçını kaydım edelim sizlere. Bugün 16'sıdır. Burayı düşmanın sebebi bu katlamada şey var. Ayşe'yle belli yani. 16'sı 2022 tarihte şehitler sinemada ikinci dilden bir çetin katlaması. Bu zamanlardan beri Almanya'ya muhazirat edilmiş bir grup siyasi feyal. YouTube platformasında müxtəlif kanallar açarak Azerbaycan hakimiyyatına karşı sözlə müxalif olduklarını göstermek məqsəziyle həqiqətə uygun olmayan şər böhtan kampaniyası aparırlar. Məqsədlərinin nə olduğunu Azərbaycan ictimaiyyətinə bəlli, onların seçdiyi söyüş, təkfir, böhtan, üsullu, geniş kütlələr tərəfindən şiddətlə qınanılır. Lakin bu onların şər böhtan, söyüş və təhqirlərindən çəkindirmək əvəzinə daha da qəzəbləndirdiyini açıq aşkar müşahidə edilir. Bu səbəbdəndir ki, onların təhqir subyektlərinin siyasını durmadan artırırlar. Onların fəaliyyətinin son 6 ay ərzində təhlili o qənaətə gəlməyə əsas verir ki, siyasi fəallar nə baharsa olur. Almanya hökumətini inandırmağa çalışırlar ki, onlar üçün Azərbaycanda yaşamaq təhlükədir. Onlara Azərbaycanda ölüm və ya həbs təhlükəsi gözləyir. Bununla da Almanya'da müəyyən status almaq, siyasi mühacir və ya qaçqın kimi Alman vergi ödəyicilərinin vasitəsi hesabına yaşamağa üstünlük verirlər. Belələrindən biri haqsızlığa susma. YouTube kanalının təsisçisi və aparıcısı Qalbil Məmmədov. Bu şəxsin Almanya'ya mühacirətindən əvvəl hansısa siyasi partiyada və ya fərd olaraq müxalif yönlü ictimai fəaliyyəti Azərbaycanda heç kimə məlum olmasa da Almanya'da peyda olduqdan sonra blogger kimi fəaliyyətə başlayır. Hakimiyyət nümayəndələrinin ünvanına söyüşlər söyməklə özünü əvvəl hansısa siyasi partiya rəhbərinin tərəfindən kimi qələmə verir. Söyüş torikası səbəbiylə həmin partiya üzvlərinin dəstəyini qazana bilmədikdə onların da ünvanına söyüşlər ifadə edir. Son günlər isə adını çəkdiyimiz şəxs bütün insani keyfiyyətlərin uzaq olduğunu bir daha təsdiqləyərək bu dəfə söyüş və təşkil Niporunu Azərbaycanın ərazi bütövlüyünün mərfası zamanı qanlarından keçmiş, şəhidlərimizin ailə üzvlərinə, qazilərimizə yönləndirmişdir. Bula bütün cəmiyyətin küsusuyla vətəni şəhidlərinin, ailə üzvlərinin, döyüş yoldaşlarının qədəməsinə bu prosedurlara başlamanın vaxtı çatmışdır və tərəfimizdən bu işlərə start verilir. Piket iştirakçıları, Almanyanın müvafiq qurumlarına bu cür hallara təşkilatlanmaması üçün qanuni vasitələrin istifadə etməyi gələcəkdə Almanyanın sığınacaq istəyən şəxslərin kimliyinin diqqətlə araşdırılmağı tələb etməklə yanaşı həmin şəxslərdən ölkəmiz arasında mövcud olan siyasi, iqtisadi və mədəni əlaqələrin inkişafına zidd fəaliyyətlərində nəzarət etməyin də zəruri olduğunu diqqətlərinə çatdırılır. Qətnamamız bu qədər. Tələbimiz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm hər birinizə. Başınıza baş əyirəm. Biz dövlətimizi, bayrağımızı sevirsə, torpağımızı sevirsə, bizim şəhidimiz də var, qazilərimiz də var. Onu təhqir edənlərə ar olsun və onları cəzalandırmanı istəyirik. Mən buradan Ali Canan başkomandamız İlham Əliyev prezidentimə buradan nətər deyim, bütün şəhid və qazi adından ondan xahiş edirəm və tələb edirəm ki, elə bir əclafları, şərəfsizləri Azərbaycana gətirsin, biz cəzalandıraq onları. Mən deyəmişəm ki, bu iş belə olmalıdır. Axıra kimdə biz gedəcəyik və tələb edəcəyik ki, bu şəhid ailələrini, qazilərimizi təhqir edən insanlar cəzalandırır.